Hamıya selamlar. Bugün bize kim bakırsa ve izleyirse bugünleri Xəngənin hazırlamasını sizinle paylaşıram. Demek ki, xəbəri hazırlamaq için biraz un, yumurta, duz ve su. Artık xəmiri hazırlayıram və yaxud da ki, qaş xəngəldə, başqa xəngəllərdə hazırladığımız kimi burada linkini paylaşıram. Baxmaq istəyənlər zəhmət çəkib baxa bilərlər. Xəmir artık hazır. Əgər xəmirdən artık qalarsa, heç də narahat olmağa dəyməz. Bir paketə büküb, soyuducunun buzdolabında saxlayıram. Sonra isə düşbərə və yaxud da ki, ərişdə lazım olan xəmir yeməklər üçün istifadə edirəm. Təqribən qalınlığı 1 mm olan yuxa açıram. Yuxa açdıqdan sonra stəkanla kəsirəm. Əgər sizdə xüsusi mətbəx aləti varsa, onunla kəsin. Əgər xəmir yumuşaqdırsa, biraz un əlavə edin. Xəmir müəyyən qədər bərk olsa, daha da yaxşıdır. Kəsdim hazır. Sonra isə çəkilmiş mal əti və yaxud da ki, qoyun ətindən istifadə edirəm. Əti çəkərkən soğan, duz və istiot əlavə etmişəm. Kim xoşlayırsa, ya mal əti və yaxud da ki, qoyun əti. İçərisinə azca qoyuram. İçərisinə azca ət qoyduqdan sonra mən bu şəkildə bükürəm. Sünbül şəklində yaxşı bükə bilmirəm. Daha doğrusu bu şəkildə bükürəm. Şəkillərdə. Bulyon varsa bulyon içərisinə əlavə edin, yoxdursa su qoyun qaynasın, sonra içərisinə dəfnə yarpağı, bir azca kərə yağı əlavə edin, sonra hazırladıqlarımı içərisinə əlavə edib bişirirəm. İçərisinə qoyduqlarım bişdikdə artıq suyun üzərinə çıxmış olur. Bir-bir suyun üzərinə qalxır, sonra isə sudan çıxardıb aş üzərinin içərisinə qoyuram ehtiyatla. Artıq hazır, qablara çəkib yeməyi süfrəyə verirəm. Süfrəyə qatıqlı sarımsaqla, abqora ilə və yaxud da ki, üzüm sirkəsi ilə. Üzüm sirkəsinə azca şəkər tozu əlavə edilib, verilir. Onu da qeyd etmək adımdan çıxmışdı. Deyim ki, ətinə adətən turşəng və yaxud da ki, quzu qulağı otu deyirlər. Ondan da ətinə vurduqda dadlı olur. Mən də olmadığı üçün vurmadım. Bugün de hazırladığım bu kadar. Sizinle paylaştım, bölüştüm. Siz de bildiklerinizi bana yazmayı unutmayın. Helalik.